Və əlilliyi olan şəxslərin reabilitasiya üçün qəbuluna yenidən başlanacaq. Proses Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində olan 14 reabilitasiya mərkəzində oktyabrın əvvəlindən etibarən mərhələli şəkildə həyata keçiriləcək. Proses pandemiya qaydalarına uyğun təşkil ediləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin reabilitasiya mərkəzlərində oktyabrın əvvəllərindən əlilliyi olan şəxslərin qəbuluna başlanması nəzərdə tutulur. Bunu Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin mətbuat katibi Gülnar Əzizova deyib. O bildirib ki, əhali arasında virusa yoluxma sayının azalması və xəstələrin sağalmasında müsbət dinamika nəzərə alınaraq, əlilliyi olan şəxslərin reabilitasiya mərkəzlərində mərhələli şəkildə qəbulu planlaşdırılır. İlkin mərhələdə təbii ki, pandemiya ilə əlaqədar reabilitasiyası yarımçıq qalan, daha çox reabilitasiya ehtiyacı olan və reabilitasiya potensialı çox olan əlilliyi olan şəxslər, eləcə də sağlamlıq imkanları məhdud uşaqlar müəssisələrdə qəbul ediləcəyi bərpa müalicəsi üçün. Gülnar Əzizova bildirib ki, həmin şəxslərin növbəlli əsasında pandemiya qaydalarına uyğun reabilitasiya müəssisələrinə qəbulu həyata keçiriləcək. Sanitar-epidemioloji vəziyyət nəzərə alınaraq, sosial məsafənin qorunması məqsədi ilə reabilitasiya müəssisələrində əlilliyi olan şəxslər palatalarda tək-tək yerləşdiriləcək. Bundan başqa təbii ki, reabilitasiya müəssisələrində post-pandemiya dövründə əlilliyi olan şəxslər və eyni zamanda tibbi personal, işçi heyət üçün daxili təlimatlar da hazırlanıb COVID-19 pandemiyasından qorunmaq məqsədi ilə. Əvvəllər əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud uşaqlar maksimum 10-15 gün ərzində həm stasionar, həm də ambulator formada reabilitasiya görürdülər. Pandemiya ilə əlaqədar olaraq artıq onlar sadəcə stasionar formada qəbul ediləcəklər.